Salam hörmətli izləyicilər. Bugün qardaşın gözəl simental malları var. Bunları kanalımıza yerləşdirəcəyik. Bu malları istəyənlər, bu heyvanları istəyənlər nömrə olacaq videonun aşağısında. Bildiğiniz kimi video başqa nömrə yaza bilmirəm. Öz nömrəmdir. Orada mənim heç bir yani aidiyyatı bir şeyim yoxdur. Qardaş bizi hər həftə gözəl qarşıladığına görə bu günlə insanları dəyərləndirməyə başladık, belə deyim. İndiyə qədər dəyərləndirdik, heç kəsə biz pis söz deməmişik bazarda. Qardaş bizi hər xoş qarşıladığına o heyvanları yerləşdiririk. Ya, bu cür nə heyvanlar istəyənlər də əlaqə saxlasınlar, qardaşın nömrəsini verəcəm. Ha qardaş, bunu deyəydin bizə simentaldır. Aha. Təmiz simentaldır, birinci qarnı. Təmiz simental, yəni qabaqdan da çəkirəm. Hə, birinci qarnıdır da bunun, hə? Birinci qarnıdır, bu mühitə də öyrənmişdi. Bu mühitə də öyrənib. Hə, xəstəlik də keçirib. Qlobal olan o şey, yəni deyirlər bizi mühitə öyrəşmirlər, nə edəmirlər? Ham balası. Balasıdır. Yəni öyrənib bizim mühitə, yəni belə problemsiz. Problemsizdir, ha. Bu neçə litr süd verir? O, səhər axşam deyək. Ya, o pişik. 15 litr. 15 litr sutka ərzində 15 litr. Olduğuna görə azaldır. Bu birisi? Bu da birinci qarnadır. Birinci qarnadır, ha. Erkək balasıdır var. Abi. Erkək balası var. Əkiz doğur. Əkiz doğur bu. Balasının bir xəbərim olmuyor, tələfdir. Ha. Bir dənə əkiz balası altındadır. Əkiz balası, bir dənə balası altında da əkizdir. Bu neçə litr süd verir qardaş? Bu da 15. 15 litr, 16. Buradakı maşallah böyükdür bu. Ha, bu 25. Ha, bu neçədir? 25-i 25 litr süd verir, aha. Söz verirəm. 25 litr süd ver. Qardaşı alan onsuz gedib qapıda baxacaq da yəqin. Səndə ünvan haradır? Səlyan rayonu Kürsən kəndi. Səlyan rayonu. Kürsən kəndi. Kürsən kəndi. Buradan da salam veririk Kürsən kəndinə. Haydi qal. Bunun balası, dedin balası bunun yoxdur da yəni. Balası yoxdur. Sən olsun, nə əkiz bala ata bilər. Əkiz bala ata bilər bir dənə. Bu birisi qırmızı. Bu da maşallah. İkinci qarnadır, ha. İki balası altı. Bir dənə bu da balasıdır, ha? Yox, yox, bu balası, ha, bu tərəfdədir. Özü də təzə olub balası. Bəli. Erkəkdir balası, dişidir balası. Simental. Ha, bunun da ikiz balası var. Bəli. Bu nə sor cins qarışıq cinsdir də? Qarışıq cinsdir. Maşallah. Bax yerinə axır. Ha, südü də vurur yerə. Bu neçə litr süd verir? Balası da budur, iki balası var. 7 litr süd verir. Simentaldan kəlbi. Bazar olsun qardaş. İnşallah istəyənlər əlaqə saxlayın, nömrə verəcəm promoya.